Salam, hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilərim. Bugün Saxırdalan şəhərində 3 nömrəli məktəbin yaxınlığında 7 mərtəbəli binanın 2-ci mərtəbəsində binamız liftli binadır. Gördüyünüz kimi liftli işləyir vəziyyətdədir. Qazı, su, işığı var. Tam təmirli evdir. Evimiz 48 kvadratdan ibarətdir. Bir otağın 2-yə düzəlməsidir. Tam təmirli evdir. Evə daxil olduğu da burada sağda yerləşir mətbəximiz. Mətbəx burada nəzərdə tutulub. Yeri laminat da divarlarına qovurulub. Gözəl zövqlə təmir olunub. Burada yerləşir evimizin sanüzeli. Burası evimizin birinci otağıdır. Pəncərənin önü gördüyünüz kimi açıqdır, heç bir maliyyə kəsmir. 7 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Tam təmirli, 48 kvadratdır. Sənəd müqavilədir. Qazı, su, işığı daimidir. Alqı-satqı notarist olmayacaq. Gördüyünüz kimi qaz sayğacı da quraşdırılıb. Burada belə bir evimizin eyvanı da var. Evimizin starter qiyməti 63 min manatdır. Real müştəriyə təbii ki, endirmə olunacaq. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışlarınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk, çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.